10 ildir mən Fikrət Məmmədovun qəbuluna görənməmişəm. Ki, sən ədliyyə nazirisən, sizin təyin elədiyiniz, nəzarət elədiyiniz məhkəmə qüşurətinin rəisisənsən, sədrisənsən. Təyin elədiyiniz, sizin yetişdiyiniz hakimlər bizə zülm edir. Kimisə tapşırığı ilə, hansısa bir maddi marağa görə bunlar bizə zülm edirlər. İş adamı Ziya Əliyev məhkəmələrin ona qarşı qərəzli mövqeyindən şikayət edir. Belə ki, haqsızlıqla üzləşdiyi bir halda məhkəməyə üz tutmuş şikayətçi ədalət axtardığı məhkəmələrin də qərəzi ilə üzləşib. Ədliyyə naziri Fikrət Məmmədovun qəbuluna heç cür düşə bilməyən Ziya Əliyev deyir ki, prezident administrasiyasının şablon cavablarından bezib. Bilirsiniz, mən o vaxt ciddi problemlərlə qarşılaşmışdım. Bəli, aksiyalar da oldu, sonra çox salim müraciətlər də, yəni 10 ildir mən müraciət edirəm, yazmadığım qurum yoxdur. Yəni ki, heç bir dəyişiklik, paşlı işlə belə deyək, heç bir dəyişiklik olmayıb onunla bağlı. Yəni ki, Şirvan Şəhər Məhkəməsi mənə həbs qoymuşdu, həbs vermişdi, apresiya qüvvədə saxlamışdı, Ali Məhkəmə qaytardı, yenidən baxma, həbsinə bağlı. Amma burada iş var ki, mənim malımı mülkü əlimdən alıblar. Özümə də pul kəsiblər ki, bebirə pul ödəməlisən, sədaqət qəhrəmanovun qohumlarına, yalanına, ya ki, saxta sənətlər üzərində. Bunların heç biri həll olunmayıb. Hələ mənim həbsimlə bağlı apeliyasada hələ işlər gedir. Yəni ki, mənə cinayət işində MMC-nin əvadanlığı ilə bağlı olmuşdu. Ha. Ondakı icranın rəisi Yasin Ədilov eləmişdi. Hə. O da bugünkü gün onu da silahata düşüb, Şirvandan yerinə dəyişib ki, işdən, söhbətdən qaçmaqsın, qaçıb ki, Hacı Qabla rəis gedir. Yəni, yer dəyişməyəcəm ki, biz problemdən özün çıxarsın. Amma mənə sırf problemini sən salıb, qalmışam problemin içində. Yəni, bugünkü gün mənim heç bir problemim həll olunmur. Heç bir həllini tapmayıb. Mənim yəni ki, problemim yerə də yaşayır. Mənim günüm məhkəmələrdə keçir, yazışmalarda keçir. Mən 10 ildir mən Fikrət Məmmədovun qəbuluna görənməmişəm. Ki, sən ədliyyə nazirisən, sizin təyin elədiyiniz, nəzarət elədiyiniz məhkəmə qüşurətinin rəisisənsən, sədrisənsən. Təyin elədiyiniz, sizin yetişdiyiniz hakimlər bizə zülm edir. Kimisə tapşırığı ilə, hansısa bir maddi marağa görə bunlar bizə zülm edirlər. Fikrət Məmmədov deyir ki, o gün çıxışın qulaq asıram ki, hakimlərlə bağlı nəsə islahatlar gedir. Yaxşı, sən islahat apardın. Hakimi çıxartdın, cəzalandırdın. Bəs bu hakim mənə ziyan verib, sənin hakimlərin. Onların bizə vurduğu bir ziyanı kim aradan qaldıracaq? Bizə etdiyi zülüm, bizim problemlər həll olunmur axı, bu islahat getdi bundan sonraya. Və geridə nə qədər insanın haqqı tapdalanır, və onu kim həll eləyəcək? Onunla bağlı hələ bir heç nə yoxdur. Məktublar elə eyni şablon sözlər olub, onun üstü atır, bunun üstü atır. Kuratora dedim, dedi, biz məhkəmə işinə qarışmırıq. Dedim, məhkəmə işinə qarışmasın da, mən Şirvan şəhər sakiniyəm, sən də kuratorsan, bir maraqlan da nə məsələdir. Ola bilər, sən bir telefon zəngi eləyərsən, deyəsən, ay Sədaqət xanım, əl çəkin bundan. Əl çəkərlər, gedər. Burada nə var ki, gəl ki, bir zəngi həll olunan işdir o iş. Heç məhkəməni qoyaq qırağa. Çünki o məmurdur. Onlar yekə məmurlardır. Təsdiyə salıb, yəni aşağıda balada sahibkənləri qırmaq istəyirlər. Də belə deyək, mən dediyim olmayıbsə, sən ölməlisən. O, mənə dəyən ziyanı heç vaxt qaytarmaq mümkün deyil. Çünki mənim ömrüm onun üçün gedib. Onu ömrü Allahdan başqa heç kəs nəsib eləmir insana. Bu, mənim həyatımı məhv edib. Həqiqətində mənim həyatımı məhv edib. Ola bilərdi ki, mən bunlar həmən momentdə sahibkarlıqla məşğul olardım. Çox adam əl tutardım. Mənlə bərabər çox insanların da həyatını, çox işçilərimə də ziyan vurublar olar. Bu sözdən deməli deyil, insanın əsəbləri körlənir, xəstələnmişəm, mən xəstəliyə düşər olmuşam. Hamısı bir məmur öz başınağının qurbanları yox biz. Məmur öz başınağının. Mən prezidentə gedib səs çatmır, qəbuluna girmək olmur. Ramiz Mehdiyevə vəbşi yazdığımız məktublara vəbşi cavab vermir, deyil. Kimisə üstünə göndərdi. İndi yerdə təzəsin qoyublar cavanın. Görə indi onu eləyəcək. Bizim gələcəkdə olan problemlərimizi, ya köhnə problemlərimizi qaldırıb yenidən başa çıxaracaqlarmı, yoxsa çıxarmayacaqlarmı? Elə müraciətim onunla bağlıdır ki, mən xahiş eləyərdim, mən cənab prezident qəbul eləsin, ya prezident aparatının yeni rəhbəri qəbul eləsin. Mən ümumi bir məsələni deyim ki, mənim başıma belə oyun açırlar. Yəni mən baş prokurorluqda qulaq asmıram. Baxmırlar. Ya Ədliyyə Nazirliyidir, konkret ora yaxınlaşmaq olmur, onların zəkasına olur bu iş.
başqa yerlərdə ki, yenə həmin yerdə başqa qurumlarda ombudsmandaşı yatır da, 84 yaşı var, insan hüquqlarına üstündə ombudsmandır, bu bilinmir. O gün onun bir müsahibəsini oxuyam, deyir, Bakıdakı ermənilərlə biz maraqlanırıq. Əbə bizdən kim maraqlanacaq? Bakıdakı ermənilərlə sən maraqlanırsan, ya 10 min. Və bu 9 milyon 990 minlə kim maraqlanacaq? Ay ombudsman. Ya gel, gel və cavanı gəlsin də, bir məktubumuza cavan versin də. Eyni şablon sözü adama əvvə də verənlər ki. Biri çağırıb demir ki, bu 10 ildə özünü öldürür də, cırıb dağıdır da, bu adam özünü öldürür. Bəlkə də bu düz deyil, nə problemi var? Problemlə maraqlanan yoxdur. Hamı o yuxarıda o 20 gün izlədilər, hamısı bir-birinin tərəfi saxlayır. Yəni aşağıda sahibkar öldü, neynədi, prezidentə səs çatacaqsa problem həll olunacaq. Çatmayacaqsa yox. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.